Salam, mən MHM Tədris Mərkəzinin Abituriyent şöbəsinin biologiya müəllimi Ramil İsmailova. Bugün sizlə ürək haqqında, insan ürəyi haqqında danışacağıq. Demək ki, insan ürəyi döş qəfəsində, orta hissədə, ağciyərlərin ortasında bir qədər sola meyl etmiş vəziyyətdə yerləşir. Təqribi kütləsi 250-300 qram arasındadır. Yəni belə deyək də, yetkin insanlarda öz yumruğu boyda deyirik olur. 250-300 qram olur təqribi çəkisi. Harda yerləşir? Dedik ki, döş qəfəsində yerləşir. Döş qəfəsində ürək ətrafı kisənin içərisində yerləşir. Bu ürək ətrafı kisə nədir? Ürək ətrafı kisə birləşdirici toxumadan əmələ gəlmişdir. 2 qatdan ibarətdir. Bu kisənin içərisində maye olur. Və bu ürək həmin o kisənin içərisindəki mayədə yerləşir. Niyə? Ürək biz bilirik ki, yığılıb boşalma xüsusiyyətinə malikdir. Yığılıb boşalan zaman həmin maye ürəyin divarlarının zədələnməsinin qarşısını alır. Yəni sürtünmənin qarşısını alır. İndi dedik ki, insan ürəyi 4 kameradan ibarətdir. Biz zaten bunu bilirik. Çünki insan da məmələr sinfinə aiddir və məmələrdə biz demişdik ki, 4 kameradan ibarətdir. Hansı kameraları idi bir dənə baxsaq, demişdik ki, 2 qulaqçıqdan və 2 mədəcikdən təşkil olunmuşdu. Tam ara kəsmə ilə sağ və sol hissəyə ayrılmışdı. Sağ hissədə venoz qan, sol hissədə arterial qan olurdu. Demək ki, burada 2 qulaqçıq və 2 mədəcik, düzdürmü? Qulaqçıqların divarı daha nazikdir mədəciklərin divarından. Mədəciklərin divarı isə demişdik ki, sağ mədəciyin divarı sol mədəcikdən daha nazik. Yəni ən qalın divar burada sol mədəciyin divarıdır. Qulaqçıqlarla mədəcik arasında taylı qapaqlar yerləşir. Sağ qulaqçıqla sağ mədəcik arasında 3 taylı qapaq, sol qulaqçıqla sol mədəcik arasında isə 2 taylı qapaq yerləşir. Yəni bu çıxardım göstərim. Bu 3 taylı qapağımızdır. Harda 3 taylı qapaq harda yerləşdi? Sağ qulaqçıqla sağ mədəcik arasında. 2 taylı qapaq isə sol qulaqçıqla sol mədəcik arasında yerləşir. Bunların funksiyası nədir? Qulaqçıq biz bilirik ki, yığılır. Qulaqçıq yığılan zaman qanı ötürür mədəciyə. Həmin an qulaqçıqlar yığılanda taylı qapaqlar açılır, bir istiqamətdə açılır. Yəni qulaqçıqdan mədəciyə doğru açılır və qanın qulaqçıqdan mədəciyə doğru axmasını təmin edir. Geriyə doğru açılmadığına görə mədəciklər yığılan zaman deyəcəyik ki, taylı qapaqlar geriyə açılmadığına görə qan qulaqçığa daxil olmur. Bir də ki, bu mədəciklərlə arteriyalar arasında, yəni sol mədəcikdən çıxır ən böyük arteriya damarımız olan aorta, görürsüz buradan çıxır. Sağ mədəcikdən isə ağciyər kötüyü, yəni bu damar çıxır. Bunlar ürəkdən çıxdığına görə arteriya damarı adlanır. Bu mədəciklərlə arteriya damarları arasında isə aypara qapaqlarımız yerləşir. Bu aypara qapaqları da yenə bir istiqamətdə açılır. Mədəcikdən damara doğru açılır. Bunların da funksiyası nədir? Mədəciklər yığılan, yəni sistolası zamanı qan mədəcikdən bu damarlara qovulur. Və dedim ki, aypara qapaqlar da taylı qapaqlar kimi bir istiqamətdə açılır. Mədəciklərdən damarlara doğru. Yəni mədəciklər sistolası zamanı mədəcik yığıldı, qanı qovdu arteriyalara. Qovduqdan sonra artıq bu aypara qapaqlar bir istiqamətdə açılır deyə mədəciyə geri qayıtmayacaq arteriyalardan qan. Daha sonra ürəyə birləşən iri damarlar, demişdik ki, ürəyə birləşən 8 iri damarımız var. Hansı damarlardır? İkisi arteriya damarıdır. Biri aorta, biri ağciyər kötüyü. Bu iki arteriyanın biri, yəni ağciyər kötüyü, venoz qanı daşıyır ağciyərlərə. Aorta damarı isə daşıyır arterial qanı, yəni sol mədəcikdən başlayır. Arterial qanı başa, boyuna, yuxarı ətraflara və çanaq boşluğu, qarın boşluğu, aşağı ətraf orqanlarına daşıyır. Yəni buradan çıxan şaxələr kiçik arteriyalara şaxələnir və bütün bədəni oksigenli qanla təmin edir. Bir də ki, dedik ikisi arteriya damarıdır, yəni qanı ürəkdən çıxardan. Yerdə qalan 6 damar da vena damarıdır. Hansı damarlardır o? Biri yuxarı boş venadır. Görürsüz burada açılır sağ qulaqçığa. Biri də buradan gəlir, birləşir. Şimdi burada göstərir. Bu da aşağı boş venadır. Bu da sağ qulaqçığa açılır. Bu yuxarı boş vena ilə aşağı boş vena venoz qan daşıyır. Yuxarı boş vena başdan, boyundan, yuxarı ətraflardan gələn venoz qanı toplayır, gətirir sağ qulaqçığa. Aşağı boş vena da aşağı ətraflardan qarın boşluğudur, çanaq boşluğudur. Buradan gələn venoz qanı, yəni vena damarları gəlir, birləşir aşağı boş venaya, gətirir sağ qulaqçığa tökür. Daha sonra 4 dənə venamız burada ağciyər venaları var. İkisi buradadır, ikisi buradadır. Ağciyər venaları ağciyərdən qayıdan, ürəyə qayıdan damarlardır. Onlar isə gəlir, burada görürsünüz, ikisi buradan açılır, sol qulaqçığa açılır. Yəni ağciyərlərə gedən qan orada oksigenlə zənginləşir və ağciyər venaları, 4 dənə ağciyər venası, ikisi sağ ağciyərdən, ikisi sol ağciyərdən qayıdır sol qulaqçığa və arterial qanı sol qulaqçığa gətirir. Sol qulaqçıqdan da arterial qan töküləcək sol mədəciyə. Demək ki, nə oldu? 8 iri damar birləşdi. Bu 8 iri damarın ikisi arteriya damarı oldu, 6-sı
vena damarı oldu. Neçəsi arterial qan daşıdı desə, deyirik bir dənə aorta arterial qan daşıdı, bir də ki 4 dənə ağciyər venaları arterial qan daşıdı. Neçəsi venoz qan daşıdı? 3 venoz qan daşıyır. Yuxarı boş venamız, aşağı boş venamız, bir də ağciyər kötüyümüz. Bu qədər. Sağ olun.